çıxsınlar. Yaxşı, yaxşı da var. Bizim burada yerimiz yoxdur, hara gedək? Kirəyə evimizdə pulumuz yoxdur, kirəyə verək. Pulumuz yoxdur, kirə pulu verək. Harda yaşayırsan? Gir çək içərini. 23 tane yerli aileye kaskınlar köçürülüb, 23 tane yerli aileye hepsine vermeden zorakılığına şöyle söylemek istiyorlar. Xarş edip bize yukarı adetler kömü eylesin. Ayrı hiç ne demirik. Bak 23 tane ailede 150 nefere kadar adam sayını adamdır. Hazırda binada ne kadar yaşayır? 150 kadar uşaqlı böyle adam var. 23 tane ailede. Bize kömü eylesinler. Hiç ara, hiç ara köçmek vədi yoxdur. Kvartirat gedin, 2 ay kvartirat verir size ve 2 aydan sonra bizim herimizin evinde bir tane kazanan oğlumuz var. O bizi dolandırabilecek, hem ayda 300 manat kvartirat verir, hem de çöremizi getsin. Onu hardan alarak? Hiç ayda 300 manat almırlar. Bizi kömeli iletsinler, başına dönün. Siz haberiniz, burada yaşıyorsunuz? Bəli. Sizə nə təşrif edirlər, niyə hala köçməyi köçməlisiniz? Geyiblər mi bari? Bizi valla çölə tökürlər, heç ara. Bizə onu deyirlər ki, çıxın gedin ki, kvartirat yaşayın. Hakikaten. Eğer çıkmasanız geceyini deyir, polisini tökeceksiniz şöyle. Ne vaxtdan məhsun açmışsınız burada? 20 ildir. Cemaat yazıb, vallahi millet yazıb. Hamının 5-6 köpəsi var kalır. 22 aile yaşayır burada, 84 nəfərdir. Bunlar qeydiyyatı burada yaşayırlar. Binadır qazalı binadır. Yaşama burada qeyri mümkündür. Ona göre bugün qərar qəbul eləmiş ki, komissiya tərəfindən qərar qəbul olunub ki, bunlar köçürülməlidir. Bugün sabah köçürülməlidir. Hara köçürülməlidir konkret olarak? Hansı rayona gəlir, o rayonlara getməlidir. Yəni başqa... Başqa ev, Respublikanın rayonlarına gəlir. Mənim alternativ yer özünüz təklif eləməyəcəksiniz? Alternativ yer yoxdur, yerimiz yoxdur. Niyə yoxdur? Niyə cəhətdən nömrə qoydular? Qeydiyyatsız, qeydiyyatsız yaşayanlardır. Gəlib qeyri qanunu zəbt ediblər. Binadır, qəzalı binadır. Özü də görürsünüz. Yine qəzalı vəziyyətdədir. Buradan biz 98 dənə məcbur köçə ailəsi köçürmüşük. 15 ailəni də həyatdan köçürmüşük. Qalanları da bugünə başlamış köçürməyə. O köçürdüyünüz ailələri özünüz yerləşdirmişsiniz, yoxsa onlar özləri... Dövlət Qaçınkom tərəfindən bizimlə bir yerdə, Xətayrayın müzakirədən bir yerdə. Qaçınkom bununla nə münasibət bildirir? Qaçınkom da onların nümayəndələri, məcbur köçürlər var burada. Onlar da nümayəndələri göndərilir, köçürəcəklər. 4 ailə var, orada da alıblar ama burada kalıblar yine. Niye məhz 2 ay göstərilir burada, kirayası ödəniləcək? 2 ay o səbəb biz eləməmişik, onu biz eləməmişik. Yani bundan önceki ailələr köçürülübsə, indikən niyə yerləşdirilməsi üçün şərait yardım var? İndikən mən yenə deyəm, qeydiyyatı gəlib burada yaşayanlardır. Qanunsu, qeyri qanun gəlib yaşayanlardır, zəbt edilir burada. Özünüzü təqdim edin. Özünüzü təqdim edin, zəhmət olmasa siz. Biz həmin söyləyəm, deyək ki, İdranım abinin nədir bilmirəm. 20 ildir burada yaşayırıq, hansı bir adam göndərdin bizi qeydiyyat almadı. Bir orada məhərrəm var, Çoskova. Ondan başqa bu binanın hali qalan yox. Qeydiyyatsız burada yaşayanlar biz heç günü qeydiyyat almamış. Yoxsun ki qeydiyyatsız, haradaydı. Niyə görəcəyik? Supu dedik, verəcəyik. Qaz çəkdirəcəyik. Heç kəsə çəkdirəcəyik.